Başdan başlayaq, doktor, belə ortadan girsə bir də qaydacaq başa. Mən filan vaxtı, filan yerdən filan maşın almışam. Buyurun. 2012-ci ildə. Kreditə girib maşın götürübsüz. 2012-ci ildə. VTB bankdan, eləmi? 6000 ilkin ödəniş. 6000 ilkin ödəniş verir. Mən sizin sənədlərə baxmışam, mən sizə demək olar ki. Bəli. Və ondan sonrasında 10 aya qədər 5500 dollardan belə deyək, 500 dollardan ödəmişdim. Gəldim, bir şey çıxa bilmədim, ləngidim, 3 ay. 3 ay ləngidiz. Mən malın icraatındakı rahim aldı. Maşını neçə almışdınız, doktor? Valla, hedəf almışam, 16 minə yatışıyım. Yəni, kredi. 16 minə, yəni 6 min vermişdiniz. 5 min də ödəmişdiniz, artıq 11 min getmişdi, yerdə qalırdı cəmi zünətəni 5 min. 5 min. Aha. Nəcə, mənə çağırdı ki, maşını əlinə alacaq. Gəl, mənə istəməsini, mən uşaqlar deyim, sizə vaxt verək. Ya da ki, maşını alacaqlar. Demək ki, 300 matı masır götürüb verərəm eləkədir. 200 matı qobüsünə bir ayın bağlayıram. Belə olan şeylərdir də onda sür görməncə sürərsin. Götürü verdi məni Sabunçur rayonunda yaşadığım üçün, müəqqət yaşadığım ünvanı. Demək 2013-ə qədər ödədiniz? 2012-ci, 14-cü ilə qədər. Ona eləmirək, çox eləmirək, 2012-də 2012-dən və öbür 10-12 ayın ödəmişəm, da faktik bir gün ödəmişəm, bir il üç ayın evi ödəmişəm. Vardı verilmə heç bir sənət, mənim sənətəm qalıb orada. Nəcə bu prinsipə saldı. Və bir gün əlim işdən çıxıb gələndə maşını salmışam yağ dəyişməyə, gördüm 4 nəfər gəldi, qolum zorballar. Maşını əlimdən alırlar, dedim, mən keçin o gidi atlaşdıraq, sabah mən sənə nəyə subut edəcəm? Bu minvanın 2014-də mənim əlimdən alınan maşının 2017-ci ilə satışlar, bu maşını kim sürüb? Mənim, bravo, adıma maşın olduğuna görə sürücülü vəsiqəmə 2200 dərmə gəlmiş. 2200 dərmə. 2200 dərmə. Sizdən belə sizin maşını alandan sonra sürüblər. Sürüblər. Kimə verirlər? Nə günə verirlər bilmirəm. Olmaz axı. Bəli, aparım mənə qanunla aqlaşdırmalıydı. Bəli. Şəkilini çeyməliydi. İkimizin də qolu olmalıydı. Maşını təhvil verməliydi. Bunu eləmədi. Lazım gəlsə verməlidirlər məhkəməyə. Məhkəmədən satışa çıxartmalıydılar. Bəli. Satmalıydı. Bəli, mənim heç bir iştirakım olmadan özləri məhkəmə qurublar. Özləri hətta şəkil əsasına da veriblər. Güya mən demişəm ki, mən yoldaşım, biz xəsarət avtoyol hadisəsi. Güya yoldaşım böyük, zərbə alıb böyük. Hamısı sizin adınızdan eləyib. Hamısı mənim adımdan. Mən də yazdım, mən 10 dənə distansiyaları yazmışam. Cənab prezidentə, Mehriban xanıma, ambusmana, resko prokuror, daxil işlər naziri, hər yana heç bir cavab vermir. Nəyəcə, mən birinci distansiyanı, həmin işi. Sabunçu məhkəmənin icraçıları xəma verilir. 6 il keçəndən sonra gəlib məhkəmə nə var ki? Biraz hörmət edən kimi təzən bu işin bərpasına ərzə verdilər. 6 il keçilib, məhkəmə deməyib. Məndən təzədən gördüm məhkəməyə çağırlar ki, gəl belə bir icraçı, dedim nə icraçıdır? İsmailiyyə. İsmailiyyə niyə bəs? İsmailiyyə baxıb birinci şey. Siz İsmailiyyə aparmışdınız maşını? Yooo, mən İsmailiyyə... Qeydiyyətdə oradasınız. Qeydiyyətdə olduğuna görə. Getdim, yəni bərpa olundu ki, yəni Bangöz fırını istəsin. Bangöz fırını istəyir, mənim cəmcə orada hələblər yazmağına güya 6 min borcum qalıb. Bəs yaxşı, gəl dolları, onda da dollar 78 idi mənim. Bəli. Sənə prezident Allah ömür versin. Götürdü, kimin 10 minə qədər borcu var, orada nə deyirlər, onu elədi. Orada 1 ma 5 qəpə elədilər. Bəli, bu yoxdur, bu spisotda yoxdur, heç bir şeylərində yoxdur. Maşına... Cəmahat Bəkir indi güləcək 2012-nin, 2014-ün cildə 4 min qiymət qoyur, qiymətləndirmə. 2 yaşı olan maşına 16 yaşı maşına? 1 il 7 ay. 1 il 7 ay maşına 4 min manat qiymət qoyur. Görmək ki, bir abırçılıqdır. Faiddədə. Elimlər 6200-ə güvən satıblar. Və mən... Maşın nə maşını idi? Şevralet Aveo. Şevralet Aveo. Aveo. Birinci günü hal-hazırda... Həmin ilin, həmin maşını 16 mindir. 16 min qiyməti o, bugünkü mü? Bugünküdür bazarda. Bəli. Sən nətər dövmüsün? Yəni, hər hazır gör neçir, 12 ilin maşınıdır. Bəli, Zaporozu satırlar. Zaporozu onu... Hə, sizin heç nə xəbəriniz yoxdur. Heç nədən. Mən gördüm ki, belə deyil. Götürdüm təzədən bankı, qiymətləndirməni, burada hamısı var.
verdim məhkəməyə, Sabunçu rayon məhkəməsinə. Öyle Tahir xanım var, heç vicdanım haqqı oxumadı. Və o birinci iclasda dedi ki, bütün adət çəkilənlər məhkəməyə cəlb olunsun. Biri gəlmədi, heç belə məhkəməyə vicdanını almadılar. İkinci iclasda gəldi, Sümari rayonun verdiyi məhkəmə qərarı yerində qaldı. Götürdüm apeləsiyə, götürdüm apeləsiyə, apeləsiyanda məhkəməsi Tahir Müfad müəllimdir. Birinci iclasda o qədər sevindim, hətta sizin cümləsi bilə üzrəndən ki, deyəsən bizim xeyrimiz olur. Məhkəmə gedə-gedə, bank tərəfdən olan hüquqşünaz 2007-ci il, niyə? Ha, ilin də dəyişiblər. İlin dəyişiblər, niyə? Qiymət aşağı düşün. 7 il gətirdik. İl yarımın maşınları, bir də var 5 ilin, 6 ilin maşınları. 7 il. Bəli. Siz niyə bunu deməzsiniz? Hanı doğru gəldi, şəhə göstər mənə, birinci başa göstərin, buyur, oxu. Onda məhkəmə iclası saxladı. Burada cinayət xarakterli iş olduğuna görə məhkəmə təxirəcəli iyulun onuna... Ha, dedi, cinayət xarakteri var burada. O qədər söyündüm, o qədər söyündüm. Bilə, mənə də zəng edəsi ki, Vüqar müəllim müştürmə bir ki, məhkəmə şeylədi. Bəli, gəldi ikinci dəfə. Haqqı gəldi. Gəldi ayın onu, girdi içəri Quranın olsun, heç nə demədən götürdü, dudağı, qatlanmanı, dedim nə? Körpəs axısı dedir ki, bütün adı çəkilənlər hamısı məhkəmə, heç biri gəlmir, niyə gəlmir? Şey verirlər ki, biz gələ bilir, biz siz izahı verirsən, axı cinayət taşımırsan. Belə çıxandan sonra getdim mən, orada məhkəmə şurası var. Azərbaycan Respublikası məhkəmə şurası, hüquq şurası. Ərzə ərzim, bax. Məhkəmə hüquq şurasına? Bəli. Deməli, Azərbaycan Respublikası məhkəmə hüquq şurası. Bakı şəhər Sabunçu rayon, Muxtarov qəsəbəsi, Əmir Bağlı küçəsi, ev 25, Əliyev Xalid. Paşaoğlu'na. Bəli. Sizin tərəfi olduğunuz mülki işlər üzrə məhkəmə qətnamələrindən narazılığınız məhkəmə hüquq şurasına daxil olmuş müraciətinizə baxılmışdır. Həmin şeyi də təqdim eləmişəm o şuraya. Ki, bax, qiymət 2012 maşın, 55-2007. Məyən edilmişdir ki, sonuncu dəfə iddiaçı olduğunuz mülki iş üzrə Bakı Apellyasiya Məhkəməsinin 31-22-2024 nömrəli 10.06.2024-cü il tarixli qətnaməsi ilə birinci instansiya məhkəməsinin qətnaməsindən tərəfinizdən verilmiş apellyasiya şikayəti təmin edilməmişdir. Bildiririk ki, qanunvericilikdə məhkəmə hüquq şurasının məhkəmə qərarlarının qanuniliyi və əsaslığı yoxlamaq səlahiyyəti nəzərdə tutulmamışdır. Buyur. Sonra nə yaranım? Məhkəmə qərarları tərəflərin müraciəti əsasında qanunvericiliklə müəyyən edilmiş qaydada yalnız yuxarı məhkəmələr tərəfindən yoxlanılır. Bəs onda bu məhkəmə hüquq şurası nədən ötürüdür? Mən bilmirəm, mən o sual verirəm, bax sizə bir jurnalist kimi. Ali məhkəməyə müraciət eləm, bunu demək. Bir dəqiqə, mən verdim Ali məhkəməyə. Mən telegram bölümü də çıxıb Ali məhkəməyə. Məni ölüm həddinə gətirib bunlar. Ali məhkəmədə Şahin adlı bir vətəndaş və oranın işçisi qəbulləri. Və doğrudan da sağ olsun, hissəndiyi götürdü apeləsiyaya, səvrinə zəng elədi ki, mən həm də pulsuz vəkil istəyirəm, ixtiyarım var, var mən qurulum, doktorcu. Demə bunlar nəyə gözləyir? Bax, 22-si mənim vaxtım bitirdi. Dəvcəm mənə indi vaxt təzdən gələk eləyəm. Bunu eləyəndən sonrasında, ora zəng eləyəndən sonra gördüm mənə polisin zəng gəldi. Salam əleyküm, əleyküm. Halid doktor dedim, bəli. Bəs siz zəhmət olmasa, yatırma var. 28-ci polis bölməsinə gəlin. Dedim, məllim, nədir xeyir ya, mən hara, polis hara. Dedi, hər yana yazmışsan, biz araşdırıb səni kömək edirik. Mən ki, şuraya, alın həkəmi getdiyim, həmin Fuad müəllim, ayın 12-si, mümkün yəni, məni 13-siləri elə hissəndir ki, ağzından nələyə söz. Bir də səhər yeri üzül istəmişəm ki, bağışlayın, dünən təzimdə alıb, nə danışmışam, bilməmişəm. Getdim, 28-də girən ki, elə bir iş üzülüm, o, kullanıb, çək içəri, bağladılar ağzımı otağa. Götürdülər məllimə, aparlar məhkəməyə, yasamal məhkəməyə. 8 sutka mənə sutka verdilər. Mən həkim adam. Mən orada məhkəməyə, nə var, haqqımı tələb edirəm, bu deməkdir mi? Bu demək haqq ədalət. Hələ pul, hələ pulu yək. Bak, məndən 10 min pul istəyir, haradan alın verim. Nə maşınım var, nə verdiyim pulu qaytarır, nə verdiyim pulu qaytarır və əlavə olaraq bu maşınlar... 10 min də pul istəyirlər səndə? 10 min. Maşını da satıblar gedir. Yəni, bu burada olur, maşında gedir. Mən deyirəm ki, ay möhtərəm hakim, mən nəyə görə pul verim? Nəyə görə? Qaytardım maşını bunu, pulə ailərə, 10 min ödəyirəm. Benim ki, nəyə ödəyirəm da? Yoxsa mən maşını ver. Nə ilkinə, nə ilkinə qaytar. Mən nəyə görə sənsə 10 min verməliyəm? Bu söhbəti, gücüm çatmır. Allah, biabırçılıq deyə bu. Biabırçılıq o desinlər da.
Ben indi Allah korusun birinci indi gittim tezden ağlı mahkemeye şahım ben oturdum ki benim mahkemem 27 güven bana 27 bana vekil təyin edemezler beni savunurlar ki gitmeyeyim. İndi bilmirəm kanunla eğer ben iştirak edemirəm sana təxliyat almalı mahkeme düzdür mü? Mülkü işte ben bileni yok. Ha. Mən biləni yox, sənsiz keçidə bilərlər. Yaxşı, keçidə də mənə niyə məlumat vermirlər ki, ya oldu, ya olmadı. İndi vaxtı keçib, mən indi gəl, təzdən bilə o üçün əllər ki, mən alı məhkəməyə əvvə verim. Bax, bunlar oynayırlar. Çox qəribə deyib, mən, haqiqətən mənə çatmır, deyib bəzi şeylər. Bax, onda özüm bilmişəm, mən yabam, Fülesan da bu Fülesan qərarı. Bu sabunçun qərarı. Bu qərarında nə yazırlar ki, nəyə əsaslandırırlar? Demirlər ki, demirsən qardaş. Hayır, sənət vermiş, sənət vermiş, ona baxmıyorlar zəkimin içine. Deyir ki, bilinçiyən sənətləri təqdim eləməyib. Əlində tutarlar əsas yoxdur. Hazır ki, vermiş, nə iclası gedə-gedə. Gedin, xayiş edirəm, araşdırın. Orada dedi ki, video çekmiş var. Və məhkəmənin dediği söz, mən subut edə bilmirəm. Ki, qalxdı məhkəməni o dəqiqə saxladı, o dəqiqə. İkinci bir kəlmə demez. Ki buradan cinayet karakterli iş olduğu için mahkeme saklanır. İyilin onuna, ilin onun... Sanat da gönderdi prokurorluğa. Göndermedi. Hiç gönderdi. Dedi ki, onlar adları çekilenler mecburi surette mahkeme icrasını çağırıp getirirsin. O sanatları saktalaştıranlar da, ben. Yani 2012. yılın maşını 2007. yılın... Ben, ben. Yaparım üteliye. Ben girmene, bancı hükümetler dedi ki, orada mekanik bir sebebi. Ama mekanik bir sebebi, mecburi boynuma yük koy seni. Mexaniki ilə 20 min yüklüyü. Öyle, deyil mexaniki, mexaniki sərfi. Nədir bu? Həkimin bir dənə mexaniki sərfi insan ölümünə getirib çıxarır, düzdür mü? Bir dənə nöqtə vergünlə insanı talihən qapada da bilərsən, asıqlıq elə bilərsən. Sən nə var, nə demək ki, məhkəmə içində, nə demək ki, bu qiymətləndirmədə nə demək ki, bu mexaniki sərfi düşür? Məhkəmə görür, birinci. Bu da mən sizə də zəng edərim ki, məlum, deyirsən, haqqı ədalət yerin tutur. Fikirək Quluzadə sərf başa, fikirət mənim, sən sərf başa çıxıbsən, ne yapsak ka? Bu kişinin maşından xəbəri yoxdur. 2014-cü ildə gəlib əlindən bank maşını alıb ki... Məcburi şəkildə. Məcburi şəkildə. Sən pulu ödəməyibsən, 3 ay. Ona görə maşını götürürük. Pulu ödəyənsən söhbət edərik. Ondan sonra da aparırlar, maşını çıxardırlar, satdırlar, maşını satırlar. 2017-ci ildə. 2017-ci ildə deyilər ki, satdıq maşını. Və onu da apar mütəllər 2007-ci ilin maşını kimi. Və satırlar 6 minə gedir maşın. 16 min manatdır, 4 minə. 16 bin maaşlıq maşını satırlar 4 minə getdi, Allah, xoş getdi. Sənki səndə, mənim ki, məndə. İndi ondan sonra, əcə satdılarsa maşını, borçların götürmüş hesab olunurlar da bunlar. Kişidən əsəhməlidirlər. Kişinin ortada 11 bin pulu gedir. Biz 10 minindən bir istəyirlər. İndi, bəlli olur ki, təzədən bunlar verir kişinin məhkəməyə ki, sən əlavə 10 mində borcun var. Deməli, 6 min maşını ödəyəndə 5 min 6 minlə çox ödəmişəm. 5 minlə yuxarı əlavə ödəmə. 11 min. Əlavə maşını əlindən alırlar. 1. Əlavə 10 mində cərimə edirlər. 2. Deməli oldu nə qədər? 10 min, 15 min. 25 min. 25 min. 16 min maddıq maşına 25 min səndən pul istəyirlər ki, bunun da nağd əlləzini 15 minlə alıblar. Bəli. Biliyoruz, axı cənab prezident orada qərar verdi ki, 10 minə qədər olanlar bu qiymətə düşsün. Dolla. Ben dedim, deyir sana ait diyor, niye? Deyir, ben Ermenistan vatandaşıyım, ama yoktur Azerbaycan. Bir mat beş kepeğiyle hesaplamışsın. Niye ilermişsin, niye onu hesaplamışsın? Bu da bende full dolar, 6200 dolardı. Kıymet bu. Evvel orada senin günahın yoktu, o maşın aparanda 2014. yılda dolar kalkmamış. Mervim, Daxilişdə Nazirinə, her yana mervim, Daxilişdə Nazirinə bize mervim dediler. Pulu veriyordun, canı çıkıyordun, pulu veriyordun, aparmayaydılar. Bu sözü, mecbur çekildi, ben durum Aksakal adam, zaman uşaqlarla bir yumruk koysa dağım bunu olacak. Olan şey değil akı bu. Olan şey değil. Hakkı davet yoktur. Yoksa ben ne günahım vardı. Gelmişim üç yüzüm ve özümden asıl olarak. Telbabı da öyle terzidim kalkıp. Müşbekiyle danışın yüzü bilmirim. Geldim üzül istedim. Çünkü sevk edemişim, üzül istedim, gelet edemişim, üzül istedim hamurdan. Sen ben niye? Demek ben şey gitmedim. Hemen günü saat 3'te beni apelete mahkemeye sevgi gözüyüm. Ona görüşebilmeyeyim. Vay vay vay. Bak budur. Niye sonra çıkandan sonra gelip görüşmedin ben? Hala birim saldı 8 kilo sonra çıktım ben. Demek saat 3'te saat 1'de beni kapadılar aldım. Yalanla bana baktılar. Gel sen kömeyle gittim giden gibi. Bir bak. Bugün de atayım bile senden. Yee sürü de sürü. Bir de ben orada bak bir o cemaat kulağı atsın ki gülmeli bir şey neye gelir mi? Eğer bir hakikatse düzdüse
Demek bankin problemler şöbəsində Yaşar adlı bir oğlan var. Bak bu nə mərdən gəlir ki, 2600 manat gətir ver mənə, mən onu hamısı silim. Qarabırtı deyirəm, qarabırtı, bəlkə sənə orada borcu var olsun. Nəzər 10 min istəyən başqa, 10 min pul silir məndən. Amma 1600 manat silir. O dünə deyirəm ki, yoxumdur. Mən sənə görə niyə pul verməliyəm? Nəyə görə? Maşınım yox. Bu oğlan maşını mənim iştirakimlə satıb, 16 minə verəm də, mən onları 6 min, 10 mini mən qoymalıyım izcimlə. Kim yox qoymalı? Anı. Hələ gör nə qədər doymur ki, bütün cəmatın başına bu baxlar oynasın. Qaldı onu bax da, mən yenə tutulmuşdum, nəyəsə almışdım, verənməmişdim. Demək təsəvvürən ki, mənim o dəqə toyurlar maaşıma, mənə işgəyişmədən. Maaşımı tuturlar, bundan əlavə 570 madalara pul tuturlar. Onu mən getdim, araşdırdım, tatdım. Onların bir idarəçi var mikroyanda, 9 mikroyanda. Onu nə deyirlər ki, o işlərə baxır. Dedim, indi mən sizi verirəm məhkəməyə. Niyə məndən artıq pul tutmuşsunuz? 570 manat. Bu bankçılar, cəmatın, millətin, bax, dizin qoyub yerə. Mən həkim adam utanma, bilmərim, siz izlə çıxın. Tamam, mənim dostum tanışım, 8 qan, mənə sən niyə iş verirsin? Məni aparır, narkomanlarla bir otağa salırsan. Zaten elədikləri odur, bulan... Bəs mən həkimə bax. Bacardıqları odur. Bəli, aparanda narkomanlarla bir yer. Yalnız zaten orada 15 suku atamsın narkomanlar demiyorlar ki, %90 narkomandır. Bir de aliment... Bu zamanda orada bir şey gördüm ki, burada sabırsız yaşayın. Uşaq vurup, devlet yok polisinin burnunu sındırıp, 2 ay ona iş verir. Burnunu sındırıp, bağ. Dedesi dəstəbçi getirir, 5 min verir, 5 min. Sonra 3 günə naxtı bu şeyini verirler. Apeliyatı işin, elə bir cərmənə çıxartdı. Bu ulan haqq. Pul. Mən də yoxum. Mənlə nə var? Nə məsləhət görürsən? Vallahi mən doktor mən deyim. Zaten azından banklar bu VTB kiminkidir? O vaxt dilə Ramiz Mehdiyevin qızının. Hey, Ramiz Mehdiyevin qızının olan bankıdır. Ha. Ola oradan o gündən də bir xeyirə pul oğurlanıbdı. Bir yarım milyondan yuxarı qızılza da oğurlanıb bankdan. Bildim. Yaxşı, oldu doktor. Başqa deyəcəyiniz var? Yox, mən xahiş edirəm ki... Yaxınlaşdıraq, vaxta... Qurumlardan xahiş edirəm ki, mənə yazdığım hamısını əvvə məktub formasını göndərmişəm. Mənə məktubuma cavab olur. Cavab istəyirəm. Reska prokuror cavab vermir, korrupsiya cavab vermir. Bəs mən kimə müraciət edirəm? Dinən kimdə mənim səsimi kəsməcəm, o da... Mən qorxuram. Verirlər polisə, oradan da parla məhkəməyə, oradan da suqalıq verirlər, səsini kəsirlər. Bəli. Mən də o öləcəm, gelirəm bunu axıra qədər. Bak, burada cinayət edən bunlar qalıb quraqda 2012-nin maşını, sən 2007-dən, bu cinayətdir. Hətta mən, Tacirski sual verir ki, möhtərəm hakim, əgər hər hansı bir sənətdə düzəliş olsa, qeyri-qanlı, o cinayət olur, dedi, bəli. Və mən onu sübut edirdim məhkəmə, göstərdim, buyur, bak, pulun aldı, gəldi, dedi ki, belə olmalı. Mən əziyyət çəkməliyəm, mən çörək tapınmalıyım, amma kimsə orada oturub hava yeri mənfur. Yenə əl çəksələr, adam dərd yadı deyil. Yox, bunun 5 il bağlıdır, axı 5 il bu. Tamam böyle, 5 ilə çəksələr. Maşında özə 3-4 kapı qazanlar. Onlar 11 min səndən pul alıblar. Bəli. O maşının yəqin ki qiyməti... 6200. 6200 satıblar. 4 qiymət qoyub, 6200 satıblar. Yox, onu demirəm. Maşının öz qiyməti 13-14 min zədə olar. Kreditlə gedə çıxır, 16-17 min. 13-14 minlik maşındır bu. Bunu 11 mini səndən alıbı bu heç. Ondan sonra maşının qiyməti də apar. 6 min, 17 min, 18 min. 13 minlə 3 min ziyanına 1 il yarımdan sonra 3 min ziyanına satkın, 10 minə sat. Hı? 10 minə sat. 11 minə 21 min. Yəni 16 min qazanacağın yerdə 21 min qazanırsan. Yenə nə istəyib səndən? Bu maşını çatmış ki səndən nə istəyir? Mən bilə bilmirəm. Mən səsimi istəyirəm ki, yuxarı distansiyaları işitsin. Mən belə olsun, həm çıxış edəcəm, həm qapıdan əl. Valla özüm öldürməyə gəlir. Bax, elə o dana yığılmışam. Həkim adama, mən nə qədər məhkəmələri sürünməliyəm. Oxuyursan, deyirsən ki, bəli, adı çəkilənlər hamısı gəlsin məhkəməyə. Təzir, nədir, məcburi şəkildə. Gəlirsən, heç dəyəcəm, heç dəyəcəm, hələ qərar oxuyursan. Bu məhkəmə oldu. Onların da. Hükümət onların. Bəli, ona görə biz kimlər ölməlidir. Ölməli. Ya ölməli, ya baş götürsük etməli. Mən də 63 yaşım var, hara gedim. Oldu doktor, təşəkkür edirəm.